Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın kürəkəni Mikhail Minasyanın yazdıqları erməniləri özündən çıxardıb. Bir neçə gün əvvəl Fransadan keçmiş meyllərdən birinin rəhbərliyi ilə bir qrup jurnalist və ictimai xadim Qarabağa getmək və burada baş verənləri öz gözləri ilə görmək məqsədi ilə Ermənistana səfər edib. Onlar rəsmi şəkildə akredit olunub və Xankəndinə yola düşüblər. Laçında onları sülh məramlar saxlayıb və hara getdiklərini soruşublar. Jurnalistlər akreditasiyalarını göstərib Qarabağa getdiklərini söyləyəndə sülh məramlar bunun mümkün olmadığını, onların Azərbaycan ərazisinə getdiklərini və Ermənistandakı akreditasiyanın etibarsız olduğunu bildiriblər. Əgər getmək istəyirsinizsə, Azərbaycanda akreditasiyadan keçin. Edəcək bir şeyi qalmayan nümayəndə heyəti İrəvana qayıdır və Fransa səfirinə məsələni bildirir. Fransa səfiri Jonathan Lockwood qeyri-rəsmi şəkildə Nikol Paşinyanla əlaqə yaradır və nə baş verdiyini anlamağa çalışır. Cavabında isə Nikol yanvarın 11-də beynəlxalq mətbuat nümayəndələrinin Azərbaycanda akreditasiyadan keçməli olması barədə razılıq əldə olunduğunu bildirir və ümumiyyətlə bu məsələyə qarışmamağın daha yaxşı olacağını deyir.